Sözüm var. Gəl sözümü danış da. Burada nə problem var? Haysa, sakit ol. Normal danış. Bunlar ayıbdır. Bunlar ayıbdır. O da sənin qanından da prezident təsadüf. Haysa, bir dəqiqə bağlanır. Halbuki o müəllim mənim hesablarımda Bakıda bağlanan spor zalında məşq eləyir. Həmin o idmançılarla bir yerdə həmin müəllim o məni şəxsən tanıyırdı. Mən Azərbaycanı nə qədər sevən oldum. Mənim bacılarımı tutan polisə, körpə güzdüm nə qədər polisə çıxarsan, iştirak eləmək istəmədim. Ha, iştirak eləmək istəmədim. Mən çağırdım, yer yoxdur, sanadan səhəri. Necə yer yoxdur? Yer yoxdur. Olur. Zal dolu. Wir müssen nicht, worum es geht und wir wissen nicht, was er sagt. Wir können nur Deutsch. Aber Sie müssen sich auch ein bisschen runterfahren. Wir sind ja hier. Alle die Polizisten. Machen, machen, machen das. O senin prezidentin, benim değil. Ermeni Türk'ün düşmanıdır, bak. Bakın. Budur bizim yolculuğumuz. Türkler. Hadi alle Sachen ein, sind nicht genehmigt. Alle Sachen einpacken. Warum? Warum? Orada kan, bunların ışıtırmak lazım. Polis de dediği ışıtır sakin. Yetmeyin, yetmeyin. Ya bunlar Allah, polisten şeylerle takipsinler buna. Ölü bitirirler Allah. Ey, wir sind ein Polizist, ihr seid ganz schön viel und wir bestellen jetzt hier mehr. Aber wir brauchen hier jetzt keinen Stress, okay? Avukatlar budur da, kardeşim. Kardeşim, bu bayrağı sen de taşıyın. Sağ ol, bunlar. Ermeni Türk'ün düşmanıdır.
Bu bayrak Azerbaycan bayrağıdır. Beni öldüren bununla öldürecek. Ben kaptayım ya. Güzel kaptayım. Biz Karabağ'ı istiyoruz. Karabağ bizimdir.